İzləyicilər, hal-hazırda bugün biz gözəl Zadə Ceyhun Nazimoğlu'nun ocağındayıq. Bugün Ceyhun 44 gün vətən müharibəsində canından keçdi ki, vətən sağ olsun dedi. Atası da müəyyən müddətdən sonra getdi, öz övladına qovuşdu. Bax, bugün hər ikisinin şəkli bir fotoda yerləşdirilib. Allah hər ikisinin ruhunu şad eləsin. Vətən uğrunda canından keçən Ceyhun Nazimoğlu və onun atası Nazim kişi. Allah hər ikisinin ruhunu şad eləsin. Bu günləri Ceyhun qardaşımızın mövlud gündür və oradakı balaca Ceyhun da qəhrəman şəhidimizin adını daşıyır. Allah şəhidimizin ruhunu şad eləsin. İstərdik ki, elə ilk sözü elə ikimiz burada yox, sözü sizdən götürək yenə də. Buyurun. Sağ olursa, bir söz işlətin, ikimiz burada yox, bütün Azərbaycan buradadır, ruhən buradadır, mənəviyyətlə. Bu günləri vətən müharibəsinin qəhrəman şəhidlərindən Ceyhun balamızın övladı günüdür. Onunla bağlı gəldik, onun evinə, ailəsinə baş çəkək. Evində böyüyən şəhidimizin adını daşıyan Ceyhun balamıza baş çəkək. Hər birimiz bilirsiniz ki, bu günlərdə bütün şəhidlərimizin doğum günləridir. O doğum günləri ilə bağlı ailələrini ziyarət edir və özümüzə borc bildik, gələk növbəti şəhidimizin evinə dəyək, ziyarət eləyək, üsyan sayınca. Allah Ceyhunun atası Nazimi rəhmət eləsin. Həyata girəndə həmişə zarafatlaşırdıq, həmişə gülə-gülə qarşılayırdı bizi. Amma bu günlər çox təəssüf ki, dünyada yoxdur, həyatda yoxdur. Allah şəhid övladına qovuşdu, sənin sözün olmasın. Valla söz acizdir bu hərəkətlərin, bu işlərin qarşısında, amma neyinə olar, həyat davam eləyir. Və bu həyatın davam eləməyində bizə bu şəraiti yaradan, bu günləri yaşadan şəhidlərimizdir, qazilərimizdir, müharibədə iştirak edən döyüşçü qardaşlarımızdır. Və qeyd elədim bayaq, bu günləri Nazim qardaşımızın, mərhum Nazim qardaşımızın və şəhidimizin ocağında onun adını daşıyan Ceyhun balamız böyüyür. Ceyhun balamız şəhid qəhrəman Ceyhunun arzuların, yarımçı qalmış arzuların bu Ceyhun balamız inşallah həyata keçiriləcək Allahın köməkliyi ilə və biz hər birimiz onun canlı şahidlər olacağıq. Nə qədər yaşayırıq, nə qədər nəfəs alırıq, şəhidlərimizi ziyarət eləyəcəyik, onların qapılarında, evlərində onlara baş çəkəcəyik və bu gün də Ceyhun qəhrəman şəhidimiz Ceyhun qardaşımızın ailəsinə baş çəkirik və onun adını daşıyan balaca Ceyhunumuzu ziyarət eləməyə gəlmişik. Allah mövludun mübarək eləsin. Ceyhun və Ceyhunun şəxsində nə qədər şəhidlərimiz var, hər biri mövludun mübarək eləsin. Allah rəhmət eləsin. Allah qazilərimizə şəfa versin. Allah müharibədə iştirak edən döyüşçü qardaşlarımıza can sağlığı versin. Amin. Allah vəfat edən şəhid valideynlərinə rəhmət eləsin. Qalanlarına can sağlığı versin. Amin. Ordumuzun əskərin, zabitin qorusun. Bu günləri bax, Ceyhun kimi övladlar böyüyür, belə ocaqlarda vətənpərvər övladlar. Bu övladlar böyük işlər görəcək. Çünki ona görə böyük işlər görəcək ki, bu Ceyhun balamızın adaşı qəhrəman Ceyhun və onun Ceyhun kimi qəhrəman şəhidlərimiz torpaqlarımızı azad edib, bütövləşdirib və bütün torpaqlarımızın azad olunmasında necə onlar qəhrəmanlıq göstəriblər. Və bu Ceyhun balamız da böyüyəcək, təhsil alacaq, öz savadı ilə, öz ziyalılığı ilə bu işləri davam elətdirəcək. Vətənpərvərlik təkcə əlində silah götürüb torpağı qorumaqdan ibarət deyil. Vətənpərvərlik hansı sahədə iş görməyindən, fəaliyyət göstərməyindən, belə deyək, asılı olmayaraq həmin sahədə dürüst, dəqiq işlərlə məşğul olmaqdan ibarətdir. Bugün Ceyhun balamız da o işlərdən birinin dəqiq, dürüst işlərin həyata keçirməyindən ibarət olan işlərin görməyinin şəxsi olacaq. İnşallah. Allah mövludun mübarək eləsin. Allah anasına can sağlığı versin. Yaxınlarına can sağlığı versin. Biz də gələk xoş günlərin şahidi olaq inşallah. İnşallah. Siz paylaşırsınız. Unutturmursunuz şəhidləri. Borcumuzdur, borcum. İnşallah Ceyhunun toyunda. İnşallah. Allahın köməyi ilə. Əlbəttə. Əlbəttə. Azərbaycan. Çalan gəlsin.
Nazım deyir əsgərlikdən Kənan gəlsin, inşallah buna kiçik toy Mənə də edəcək. demişdi. Mənə heç nə lazım deyil. Mənə də demiş, Ancaq arzusuydu. iyisin. Arzusunu həyata keçirtmək lazımdır. Keçirdəyin də Amma mən elə bilirəm ki, keçirdərik onu, arzusunu həyata keçirdərik. inşallah. Çünki bilirsən, bayaq qeyd elədim. Ancaq Kənanı gözlədi. Düz, Dəfələrlə məndən söhbət düz müəllim oldu. necə oldu? Avqust, iyun ayı idi da. İyunun 3-ü Kənan gəldi, qurbanın kəsdi. Yadımda mısın? Qurbanın kəsdi. Özü də qurbanı necə kəsdi o? Qurbanı özü qoyunun ortasında getdi. Daxil Eyvallah. kəsən dedi ki, sən onun başına fırlanırsan da, bu qoyunu onun başına fırlayaq. Demək onda da bir hikmət var. Bəli, bəli. Ayın 3-ü qurban kəsildi. Avqustun 3-ü özü torpağa eləsən qismət oldu. Allah ruhunu şad eləsin. Amma, Allah. Düz bir ay. amma mən hesab edirəm Kənanla görüşərəm, onun arzusunu həyata keçirmək lazımdır. İnşallah. Niyə bilirsən, indi yenə deyirəm, Ceyhun qəhrəman Ceyhunumuzun arzularını həyata keçirdəcək. Çünki onun da, uşağın da arzuları olub. Təkcə Ceyhunun yox, o şəhid qəhrəmanlarımızın hər birinin özünün arzusu olub, onların valideynlərinin də arzusu olub. İndi bugün o valideynlər hər biri o arzuları hansısa formada cəhd edir həyata keçirsin ki, o borcdan çıxsın. Mən hesab edirəm ki, Kənanla söhbət edib Nazimin arzusunu həyata keçirmək lazım. İnşallah, inşallah. Allah cəm şəhidlərimizi rəhmət eləsin, qazilərimizə şəfa versin, veteranlarımıza can sağlığı, əsgərindən zabitinə kimi bizi qoruyan ordunu qorusun. Amin. Amin.